Dağda olsan ki mesela bakma yukarıdan aşağıya. Sonra kar tek eriyip akma yukarıdan aşağı. Gir kisiyi dağmaya Allah'a ibadetle yaşa. Arkayın ol, görünür dağma yukarıdan aşağı. Biz kimi ki yiyesinden yem uman serçeleri. Atır her gün bize bir lokma yukarıdan aşağı. Güneş ol, qərb elə aləmləri öz nurun ilə. Onu da başımıza qalxma yuxarıdan aşağı. Elnur, hər kim ki sənə sadə olur, sən də ona. Bax aşağıdan yuxarı, baxma yuxarıdan aşağı.